Hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Gündəm rubrikası efirdədir. Qonağımız Diasporla İş üzrə Dövlət Komitəsinin sədri Mavini Ramin Məmmədovdur. Ramin müəllim, xoş gəlmişsiniz. Xoş bulduq, olsun. Bugün biz sizinlə birlikdə komitənin yaranmasından 14 il ötür bildiyiniz kimi əvvəla buradan komitənin bütün əməkdaşlarını və sizi də təbrik edirik. Bununla bağlı danışacaq Ramin müəllim. İlk sualım da elə məhz bununla bağlı. Diaspora komitəsinin yaranmasından 14 il ötür. Siz bu dövrdə komitənin gördüyü işlərlə bağlı nə deyə bilərsiniz? İlk növbədə vaxt ayırıb komitənin 14 illiyindən bağlı bir efir vaxtı təşkil etdiyiniz üçün sizə minnətdarlığımızı bildirmək istərdik. Elə komitə əməkdaşları olaraq, dünya azərbaycanlıları olaraq. Komitənin 14 illik ərzində gördüyü iş, apardığı fəaliyyət, əldə etdiyi nailiyyətlərdən danışmazdan öncə, təbii ki, bu prosesə müəyyən tarixi retrospektivdən baxmağa düşünürəm, daha məqsəd uyğun olar. Hər kəsə məlumdur ki, hələ Azərbaycan Demokratik Respublikası dövründə o gənc və çox qısa bir müddət ərzində yaşayan Azərbaycan Cumhuriyyəti dövründə Azərbaycançılıq və ümumiyyətlə xaricdə yaşayan azərbaycanlılara, Azərbaycan dövləti ətrafında azərbaycanlıların birləşməsinə kifayət qədər vaxt və zaman istək ayrılmışdır. Sadəcə olaraq o cumhuriyyətin çox qısa bir dövr ərzində yaşadığı üçün bu ideyaların həyata keçirməsi mümkün olmamışdır. Sonraki dövrlərdə Sovet İttifaqı dövründə Azərbaycana başçılıq edən Ümumi liderimiz Heydər Əliyev və sonra da Mərkəzi Kommunist Partiyasının mərkəzi idarələrində rəhbər vəzifələrdə çalışmış Heydər Əliyev bu prosesi çox ciddi və çox böyük diqqət ayırmışdır. Məlumdur ki, hələ 70-ci illərdə Azərbaycanın birinci katibi, Azərbaycan rəhbəri vəzifəsində çalışan Heydər Əliyev Rusiya və digər Sovet İttifaqı ölkələrinin Azərbaycan tələbələrinin göndərilməsi istiqamətində çox ciddi addımlar atmış. O tələbələrin sonradan həmin ölkələrin ictimai siyasi həyatında aktiv rol oynamaları, o ölkələrdə məskunlaşmaq istiqamətində deyərdim ki, strateji addımlar atmışdır və həmin strateji addımların nəticəsi kimi də Azərbaycan Sovet İttifaqı dağıldıqdan sonra öz müstəqilliyini bərpa etdiyi dövrə nəzər salsaq görürük ki, elə məhz həmin şəxslərin çiynində Azərbaycan diaspora quruculuğu siyasəti elə ilk addımlarını atmaqdaydı. Hələ Azərbaycan Respublikasının prezidenti olduğu dövrdə Heydər Əliyevin bütün xarici səfərlərinin əsas proqram nöqtələrindən biri, proqramının əsas görüşlərindən biri mütləq mənada o ölkələrdə yaşayan soydaşlarımızla idi. Həmin görüşlər əsnasında xəstə soydaşlarımızla Azərbaycan dili, Azərbaycan tarixi, Azərbaycanda gedən proseslərə onların mövqeyi, onların azərbaycançılıq, Azərbaycan ətrafında birləşməsi istiqamətində həqiqətən də elə proqram xarakterli strateji fikirlər və təkliflər səsləndirilmişdir və həmin təkliflər əsasında 1998-ci ildən itibarən Azərbaycan dövləti dünya azərbaycanlılarının qurultayının hazırlığına başlamışdır. Təbii ki, uzun bir zaman kəsiyində digər dövlətlərində bu prosesə münasibəti fərqli idi. Azərbaycanın daxilində də bu prosesə çox fərqli yanaşanlar var idi. Ancaq təbii ki, müdrik siyasətin nəticəsi ondan ibarətdir ki, heç bir şeyə baxmadan, heç bir təziklərə, heç bir iradlara baxmadan öz müstəqil siyasi xəttini qoruyub saxlamaq və həyata keçirməkdir. Və həmin siyasi xəttin bariz nümunəsi kimi də 2001-ci ilin noyabr ayında Bakı şəhərində dünya azərbaycanlılarının birinci qurultayının keçirilməsidir. Həmin qurultayda Azərbaycan rəsmiləri ilə, Azərbaycan rəhbərliyi ilə, Azərbaycan ictimaiyyəti ilə müxtəlif ölkələrdə yaşayan soydaşlarımız görüşlər keçirib, fikir mübadiləri aparmışlar və ümumi kontekstdə təbii ki, qurultayın əsas nəticəsindən biri ondan hesab olunur ki, dünya azərbaycanlıları Azərbaycan dövləti ilə işləmələri üçün, Azərbaycan dövləti ilə koordinativ bir şəkildə fəaliyyət göstərmələri üçün xüsusi bir dövlət orqanının yaradılması təklifi irəli sürülmüşdür və bir il sonra Heydər Əliyevin fərmanı ilə xaricdə yaşayan azərbaycanlılar üç üzrə dövlət komitəsi yaradılmışdır. Həmin komitənin həmin fərmandan artıq 14 il ötür. Bu 14 il ərzində xaricdə yaşayan azərbaycanlılar bir neçə spektrdən Azərbaycan dövləti ilə Azərbaycanla qurduqları əlaqələrin pozitiv nəticələrini əldə etməkdədir. Bunlardan birisi təbii ki, ondan ibarətdir ki, elə birincisi də mən düşünürəm belədir ki, dünya azərbaycanlıları Azərbaycan gerçəklərinin dünya ictimaiyyətində çatdırılması və eyni zamanda həm siyasi, həm ideoloji bir vəhdətin təmin olunması nöqteyi nəzərdən Azərbaycana daha çox yaxın olublar. Digər tərəfdən Azərbaycan dövləti də elə xaricdə yaşayan soydaşlarımıza daha yaxın olub.
onların həm gündəmdəki problemlərini, həm ümumiyyətli siyasi istiqamətdə, həmin cəmiyyətin inteqri olmuş aktiv üzvlərinə çevrilməsi istiqamətində ciddi addımlar atmışlar. Və bu 14 il ərzində həm Diaspor Komitəsi bir dövlət qurumu olaraq və ümumiyyətli Azərbaycan dövləti demək olar ki, dünyanın çox müxtəlif uzaq nöqtələrindən yaxın qonşu ölkələrə qədər Azərbaycan adını daşıyan, ümumiyyətli Azərbaycanla özünü çox yaxın əlaqədə hiss edən hər bir insanın yanında olmuş, onların problemlərinin onun mövqeyinə dəstək vermişdir. Nəzər salsaq görəcəyik ki, ötən dövr ərzində bir neçə qrup dünya Azərbaycanların qurultayı keçirilmişdir. Bir neçə kontinental səviyyədə, qitə səviyyəsində dünya Azərbaycanların vahid və koordinasiya mərkəzləri yaradılmışdır. Və bu koordinasiya mərkəzləri arasında da artıq bir fikir mübadiləsi, iş mübadiləsi həyata keçirilməkdədir. Yəni, ümumi bir nəticə kimi, əgər ötən dövrə baxsaq, görərik ki, dünya Azərbaycanları Azərbaycan dövlətinə, azərbaycançılığa və ümumiyyətlə Azərbaycanın problemlərinə daha əsasla, daha yaxınlıqla münasibət göstərməyə başlamışdır. Ramim əlim, Dünya Azərbaycanlarının qurultayına nəzər saldınız. Yaxın keçmişdə Dünya Azərbaycanlarının 4-cü qurultayı keçirdi bildiyiniz kimi. Orada maraqlı fikirlər, müzakirələr oldu və Cənab Prezident də tövsiyələr və tapşırıqlar verdi. Siz ümumiyyətlə bu qurultayı necə qiymətləndirirsiniz və qarşıya qoyulan məqsədlərlə bağlı nə deyə bilərsiniz? Bilirsiniz, hər bir qurultay, elə ilk qurultaydan başlayaraq qarşısına fərqli-fərqli məqsədlər, fərqli-fərqli vəzifələr qoymuşdur. Bu, həm Azərbaycanın o dövrdəki yaşadığı siyasi proseslərdən irəli gəlir, həm dünyada baş verən proseslərdən irəli gəlir. Üçüncü qurultay 2011-ci ildə keçilmişdir və həmin qurultayda Cənab Prezident İlham Əliyev Dünya Azərbaycanları qarşısında çox maraqlı və çox geniş perspektivdə Azərbaycana fayda gətirəcək bir məsələni önümüzə qoymuşdur. Nədən ibarət idi həmin vəzifə? Cənab Prezident Dünya Azərbaycanları qarşısındakı çıxışında belə bir məqama toxundu ki, bugünə qədər Azərbaycan və ümumiyyətlə Azərbaycan diasporu əgər müdafiə taktikasına, daha çox erməni diasporunun atdığı addımlara cavab verərək fəaliyyət göstərdirdisə, bugündən etibarən Azərbaycan bundan hücum taktikasına keçir. Və həmin hücum taktikası nəticəsində son 5 il ərzində Azərbaycan müxtəlif platformalarda öz səqiyyətlərini dünya ictimaiyyətinə çatdırır, müxtəlif etiraz mitikləri keçirilir, siyasi platformalarda siyasətçilərlə, aktiv siyasətçilərlə görüşlər keçirilir, bunların qərəzli mövqelərinə qarşı fikir mübadiləsi aparıb, onların fikrinin obyektiv şəkildə istiqamətə dəyişməsi üçün əllərindən gələni etmişlər və 2016-cı ildə artıq dünya Azərbaycanlarının qarşısında fərqli bir məsələlər dururdu. Cənab Prezident də bunu öz çıxışında çox aydın şəkildə dünya Azərbaycanlara çatdırdı. Nədən ibarətdir bu məsələlər? İlk növbədə Azərbaycanın çox böyük bir problemi olan, hələ də dünya ictimaiyyəti bu məsələyə qərəzli və biganə hardasa mövqeyini ortaya qoyduğu Dağlıq Qarabağ münaqişəsidir. Danışıqlar və sülh prosesi öz yolunda, amma dünya Azərbaycanları ilə həmin qurultayda, həmin çıxışda Cənab Prezidentin çıxışına verdikləri dəstəkdən belə bir qənaətə gəlmək olar ki, dünya Azərbaycanları Dağlıq Qarabağ probleminin həlli istiqamətində dövlətin atdığı istənilən addımın yanında olacaqlar. Bu istər sülh prosesinə sadiqliklə və digər tərəfdən hərbi yollarıyla və aprel hadisələrində Azərbaycanın əldə etdiyi uğurlar təbii ki, dünya Azərbaycanları sevindirməyə bilməz. Elə Cənab Prezidentin Azərbaycan əskərinə münasibət bildirərək dünya Azərbaycanlara etdiyi çağırışa cavab Cənab Prezidenti də sevindirdi, elə dünya Azərbaycanların özünü də sevindirdi və hər kəs ayaq üstə alqışlarla Azərbaycanın qısa bir müddət ərzində əldə etdiyi böyük uğura öz münasibətini bildirdi. Digər tərəfdən, Cənab Prezident Dünya Azərbaycanları qarşısında yaşadıqları ölkələrin ictimai-siyasi həyatında daha aktiv rol oynamalarına çağırdı. O ölkələrdə istər siyasi, istər ictimai həyatda mühüm vəzifələrə sahib olmalarına dair tapşırığını verdi. Bu da Dünya Azərbaycanları tərəfindən bir mənalı şəkildə pozitiv qarşılanır və artıq bir neçə ölkədə bundan bağlı fikir mübadilələri, koridor konferensiyaları, müəyyən dərmi masalar keçirilir ki, bundan sonraki digər növbəti qurultaya qədər dünya Azərbaycanları öz fəaliyyətində yeniliklərdən istifadə edərək qarşıda duran məqsədlərə çatsınlar. Və təbii ki, üçüncü çox önəmli məqam da ondan ibarətdir ki, bugün Azərbaycan kifayət qədər müstəqilliyimizin ilk günlərindən itibarən gənclər siyasətini həyata keçirərək
bir aktiv, savadlı, yüksek peşəkarlığa sahib olan bir gənclik ordusu yetişdirib. Bu həm ölkənin daxilində bu fakt açıq-açıq görsənir. Digər tərəfdən də elə xaricdə də yaşayan soydaşlarımızdan bu məsələyə çox müsbət pozitiv reaksiya alırıq. O ölkələrdə yaşayan olanların çox üstün universitetlərində təhsil almış gənclərimiz artıq həmin ölkələrin müəyyən mənada zirvələrinə doğru iri adımlar atırlar. Bugün bir çox böyük şirkətlərdə Azərbaycan təmsilçiliyi mövcuddur. Bir çox şirkətlərə Azərbaycanlar rəhbərlik edirlər. O ölkələrin lokal, regional səviyyədə seçki orqanlarını artıq Azərbaycanlar seçilməkdədirlər. Bunu Amerika Birləşmiş Ştatları təhsil nümunə göstərə bilərik. Avropanın bir çox ölkəsində Azərbaycanlı seçki orqanlarına rəhbərlik edirlər və qısa bir müddət çərçivəsində. Bu təbii ki, böyük uğurlardır. Ancaq bu uğurlarla kifayətlənmək olmaz. Bu uğurlar təbii ki, sadəcə olaraq bizə bir nümunədir. Növbəti qurultay dövründə dünya azərbaycanlıları təbii ki, bu uğurların sayını artırmalıdır. Cənab Prezident öz çıxışında da qeyd etdi, 2011-ci ildə 416 təşkilat var idisə, bugün artıq 462 təşkilat var. Təbii ki, bizim qarşımızda duran bir məqsələ kəmiyyəti artırmaq deyil. Kəmiyyətlə bərabər zəruri halda kəmiyyət artırsa, mütləq mənada bunu keyfiyyətin artırılması kimi belə bir faktor müşahidə etməlidir və dünya azərbaycanlıları bugünləri demək olar ki, bütün qitələrdə yaşlı və təcrübəli nəslin bu sahədə əldə etdiyi bilikləri, bu sahədə əldə etdikləri təcrübəni gənclərlə paylaşaraq müəyyən bir sinirci halında növbəti etapa keçirilməlidir və qurultayın işində xüsusi bir gənclərlə bağlı panel müzakirələrin aparılması ona dəlalət edir ki, artıq gənclər bu prosesin çox aktiv və ayrılmaz bir hissəsidir. Gənclər sadəcə olaraq evdə gedən proseslərə müşahidçi kimi, nəzarətçi kimi deyil, eyni zamanda bu proseslərin aktiv iştirakçısı kimi artıq qoşulublar, başlayıblar çalışmağa və elə panel müzakirələrində mövcud olan aktivlik, digər tərəfdən həmin panel müzakirələrində səslənən fikirlər bizə əsas verir onu deməyə ki, növbəti illərdə biz gənclərimizin rolunun artdığını bilavasitə görəcəyik. İndi belə başa düşmək olarmı ki, məsələn, siz dediniz dünyanın biganə qaldığı problemimiz. Biz dünyada baş verən problemlərə nə qədər istiliklə yanaşsaq da, nə qədər içdən yansaq da, bizim məlum məsələdir ki, yaramıza dünya tərəfindən bir biganəlik var. Siz indi necə fikirləşirsiniz? Bizim gənclərimiz, dünya azərbaycanlıları, gənclərin sizcə bu problemi dünyaya çatdırmaqda nə qədər dolğundurlar? Yəni, tam çatdıra bilirlərmi və ya problem hardadır? Bilirsiniz, burada sadəcə olaraq Azərbaycanın gəncini və ya ittiham etmək və yaxud Azərbaycan gəncinin məsuliyyətini artıraraq bu prosesdə uğursuzluğunu vurğulamaq deyil məqsədimiz. Təbii ki, Azərbaycan gənci ona yaradılmış geniş imkanlardan çox gözəl bir şəkildə istifadə edərək Azərbaycanın layiqincə təmsil edirlər. Ancaq bu yetirmi bu problemin dünya ictimaiyyətinə çatmasına? Bəli. Xeyr. Əgər bu problem hələ də həll olunmuyorsa, əgər hələ də dünya ictimaiyyəti bu problemə dediyim kimi biganə müəyyən mənada hətta ikili standartlar nöqtəyi nəzərdən yanaşırsa, demək ki, burada sadəcə böyük siyasətçilərimizin arxasında gizlənmək Azərbaycan gəncinə yaraşmaz. Bu bizə nəyi əsas verir demək ki, bundan sonraki etaplarda təbii ki, biz aktivliyimizi daha da çox böyütməliyik, artırmalıyıq. Çünki dünya dəyişir, hər birimizin bir müəyyən siyasi çevrəmiz var. Xarici əlaqələr qurduqda mütləq mənada uzun vadəli strateji düşünməyimiz gərəkir. Azərbaycan dövlətinin, Azərbaycanın ümumiyyətlə problemlərinin təbliğat mexanizmlərinin yollarını bir daha nəzərdən keçirtməliyik. Çünki bəzi hallarda təbliğat mexanizmləri artıq bəlkə də köhnəlir, bəlkə də o gənc nəsil artıq bu mexanizmləri qəbul etmir. Bugün interaktiv dünya halında yaşayırıq. Bugün sosial şəbəkələr ictimai rəyə və ümumiyyətlə televiziya studiyasındayıq. Amma nə qədər sosial şəbəkələr bugün televiziyanı əvəz edir, onun şahidi oluruq. Və demək istəyirdim ki, elə bu vasitələrdən kifayət qədər aktiv istifadə etməklə, bu vasitələri təbliğat kampaniyalarımıza əlavə etməklə biz daha böyük uğurlar qazana bilərik. Digər tərəfdən təbii ki, uğurlar haqqında da danışmaq özümüzə borc bilirik. Qeyd etdim və yaxud dünyanın bir çox şirkətlərinə, xarici şirkətlərinə Azərbaycanın rəhbəri edirlər. Azərbaycan gənci rəhbəri edir. Bu, ölkədə aparılan təbii ki, böyük bir siyasətin tərkib hissəsidir. Çünki hər kəsə məlumdur ki, xaricdə təhsil proqramının nəticəsində xaricdə bir çox azərbaycanlı, millərlə azərbaycanlı gəncimiz təhsil alıb. Bunların bir hissəsi Azərbaycana
doğma vətənə qayıdıb, digəri həmin ölkələrdə məskunlaşaraq o ölkənin siyasiyyətində, ictimai, iqtisadi həyatında aktiv rol oynamaq kimi bir seçim etmişlər. Təbii ki, dövlət bunun hər iki variantını dəstəkləyir, hər iki varianta müsbət münasibət göstərir. Yetər ki, onlara zamanında xərclənən sərmayə, onlara zamanında ayrılan vaxtı tam mənada Azərbaycan dövləti qarşısında bir borc olaraq geri qaytarsınlar. Azərbaycan dövlətinin möhkəmlənməsi, Azərbaycan ideologiyasının, Azərbaycançılıq məfkurəsinin yaşadılması və Azərbaycanın həm problemləri, həm uğurları, uğurlarının dünya ictimaiyyətindən çatdırılması, təbliğatı istiqamətində yorulmadan əmək fəaliyyətinin göstərilməsinə ibarətdir. Əvvəl Azərbaycan gəncləri seçilməyə gözləyirdilər, indi isə sizin dediyiniz kimi həm də artıq seçirlər. Təbii. Seçirlər, bu da bizim uğurumuzdur. Amma müəllim, son sualım sizə bu xarici ölkələrdə yaşayan və eyni zamanda təhsil alan gənclərlə bağlıdır. Onların diasporla iş üzrə Dövlət Komitəsi və sizin işinizdə nə kimi bir köməyi var? Bilirsiniz, təbii ki, bu ümumi layihənin, bu dövlətin böyük bir proqramının müsbət nəticələri sadəcə olaraq diaspor qurucularında deyil, ümumiyyətlə Azərbaycan ictimai həyatına böyük bir təsiri olmuşdur və var, mövcuddur. Düşünürəm ki, bundan sonraki etaplarda da biz onun hələ böyük nəticələrini görəcəyik. Xarici universitetlərdə təhsil almış Azərbaycan gəncləri və dünya reytinginə başçılıq edən universitetlərdə təhsil almış Azərbaycan gənci, orada qazandığı biliklər, o ölkənin ictimai siyasi həyatında oxuduğu müddətdə əldə etdiyi təcrübənin gördüklərini geri döndüyündə Azərbaycanda bir müsbət mənada həyata keçirilməsi mütləq mənada Azərbaycana böyük uğurlar, böyük nəticələr əldə etmək vəd edir. Digər tərəfdən biz də onlara yaşadıqlara əgər seçim oxuduqları ölkələrin ictimai siyasi həyatında qalıb aktiv iştirak etməkdirsə, onlara o mənada dəstək verməliyik. Özümüzə gəldikdə çox bəsit bir nümunə göstərəcəm sizə ki, artıq komitənin çərçivəsində də xaricdə təhsil almış gənclərimiz fəaliyyət göstərdilər. Zamanında diaspor quruculuğunda, diaspor fəaliyyətində aktiv olan gənclərimiz vətənə döndükdə elə birbaşa diaspor komitəsinə müraciət ediblər və dövlət komissiyası vasitəsilə diaspor komitəsinin bugün əməkdaşları sayılırlar. Diaspor quruculuğuna yeni bir mərhələdə, yeni bir kimliklə öz töhfələrini verməkdədirlər. Digər tərəfdən, xaricdə diaspor təşkilatlarının rəhbərləri arasında da artıq xaricdə təhsil almış gənclərimiz var. Bu, təbii ki, işi müəyyən mənada asanlaşdırır. Çünki artıq o ictimaiyyətin, o cəmiyyətin müəyyən qanunlarını, ənənələrini, siyasətini, ictimaiyyətinin psixologiyasını müəyyən mənada sahibləmiş gənclərdirlər. Bunlar o ictimaiyyətə, o cəmiyyətə daha yaxındılar. Eyni zamanda da Azərbaycan kimliklərini qorduqları üçün bu prosesi daha interaktiv, daha rahat şəkildə aparmaq imkanı verir bizə və düşünürəm ki, bundan sonraki illərdə də Azərbaycan gəncliyinin böyüklərimizin təcrübəli nəslinin bu istiqamətdə əldə etdiyi təcrübəyə əsaslanaraq daha səmərəli fəaliyyətin qurulacağının şahidi olacaq. İnşallah. Çox təşəkkür edirik, Ramin müəllim. Bir daha təbrik edirik sizi də və bütün dünya azərbaycanlılarında. Eyni zamanda efir vaxtımızdan istifadə edərək hamının, dünya azərbaycanlılarının, dünya müsəlmanlarının sabahkı Ramazan bayramını da təbrik edirik. Hər halda siz də qoşulursunuz bizə. Təşəkkür edirik, hörmətli tamaşaçılar. Gələn verilişlərdə görüşmək ümidi ilə. Salamat qalın.